Selamun aleyküm, selamun aleyküm. Kıymetli abonacılarımız, yine Azam bilen Xuda xalasa bir gün Damaz maşınımız satıldı. Maşınımız 2021-ci ildə işləb çıxarılğan. Baxası 105 min olsa, Xiva şəhərindən satıldı. Xeyrini görəyəs, nəsib et ki, nəsə çıxarıb verəmiz bunu Xuda xalasa. Maşınımız təyyar, yumşaq balon, həm mənəsəsi metanı ba. Xuda xalasa yine başka damazlarımız köp. Görə verəsizlər, gələ verəsizlər, xizmətlərimiz.